Öten gün start verilen Türkiye Respublikası'nın yaradılmasının 100. il dönümüne həsr olunmuş Mustafa Kemal Atatürk 2023 təlimleri devam edilir. Təlimin ikinci günü də maraqlı anlarla yadda qalıb. Təlimi canlı izləmək üçün media nümayəndələri də təlim poligonunda olub. Əməkdaşımız Şəfəqin hazırladığı reportajı təqdim edirik. Türkiye'nin yaradılmasının 100. il dönümüne həsr olunan Mustafa Kemal Atatürk taktiki təlim çerçevesinde iki kardeş ölkə yeniden bir araya geldi. Bu mühteşem təlimin ilk hazırlarla təmas xəttində yerleşen şərti düşmən mövqeylərinin azad olunmasıdır. Azərbaycan Türkiye komandası tərəfindən qısızma əməliyyatı icra ediləcək. Təlimlərdə F-16 qırıcı təyyarələri və digər hücum helikopterlərindən eləcə də bayraqlar vasitəsilə şərti düşmənin İskəndər və Toçka U raket komplekslərinin məhv edilməsi imitasiya edildi. Daha sonra tank əleyhinə idarə olunan raket kompleksləri və T-90 tankları tərəfindən şərti düşmənin birinci eşalonda yerləşən zirehli döyüş maşınları və mövqeləri dağıdıldı. Canlı qüvvə və atəş vasitələrinə artilleriya zərbələri indirildi. Güçlü ordu, güçlü devlet, güçlü lider, güçlü halkla ancak ayakta kalmak mümkün. Bu bağlamda Şuşa beyannamesiyle tarihin en üst noktasına ulaşan bir millet, iki devlet, tek yumruk, bir millet, iki devlet, tek ordu dinamik hedefinin ve Türk ordu modeline geçen Azerbaycan ordusunun hem muasır harp silah araçları hem de vatanseverliğinin ve eğitim öğretimleri sahada nasıl uyguladığını beraber görüyoruz. Təlimi canlı izleyenler arasında Müdafiə Naziri Zakir Həsənov, Türkiye Milli Müdafiə Naziri Yaşar Güler de olub. Qeyd olundu ki, Azərbaycan ve Türkiye Silahlı Qüvvələrinin keçirdiği operativ birgə taktiki təliminə 3000 ədək şəxsi heyət, 130 ədək zirehli texnika, 100 ədək artilleriya vasitəsi, 20-dən artıq aviasiya ve uçuş vasitələri eləcə də mühendis texnikası ve kiçik botlar cəlb olundu. Təlimə ümumiyyətlə qoyulan hədəflərə nail olunmuşdur. Təlim 7 bölgədə keçirilmişdir. Burada əsasən iqlim və ərazi reliefi nəzərə alınmaqla, dağlıq meşəlik olmaqla müxtəlif bölgələrdə keçirilmişdir və təlim üzrə qoyulmuş bütün məqsədlərə nail olmuşdur. Təlim çərçivəsində sərgi də təşkil edilir. Sərgidə Azərbaycan Silahlı Qüvvələrinin arsenalına daxil olan zirehli maşınlar, iri hərbi texnika, həmçinin qumbara, mina atanlar, pilotsuz uçuş aparatları da nümayiş etdirilib. Qeyd edək ki, təlimlər oktyabrın 25-nədək davam edəcək. Şəfəq Abbas, Nüşabə Hidayətqızı, Pərviz İlqaroğlu, Space Xəbər.